Hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik cəmiyə Xırdalan şəhərinin tam mərkəzində icra hakimiyyətinin yaxın. Orijinal iki otaqlı bir mənzili təqdim edirəm. Ümumi sahəsi 65 kvadratdır. Çox gözəl bir proyekti var buranın. Orijinal iki otaqlı. Buradan balkona çıxışı var. Belə bir qonaq otağı var. Bura koridorudur, koridor hissəsidir. Səliqəli bir təmir ediblər. Burada sanitar qovşağıdır. Burada belə bir mətbəxi var. Mətbəxin qarşısında görürsünüz balkona çıxışı var, balkon hissəsidir. Mətbəx mebeli quraşdırılıbdır. Burada belə bir yataq otağı var. Yəni bu qiymətə belə bir mənzil yoxdur. Hal-hazırda orijinal iki otaqlı mənzil cəmi 79 min manatdır. 79 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.